Her yolun bir hikayesi var. Bəziləri sürətlə yazılır. Bəziləri efsaneye Belə eləyəndə mesajları daha iri görürsən. Transmisiya. Görürsən? İri görürsən. Sür, Transmisiya. əfsanəvi avtomobillər. Ve benzin kokulu musiki. Transmisiya. Transmisiyadan salam dostlar. Dünya avtomobilləri və avtomobillər dünyasına səyahətlərimiz davam etməkdə. Studiyada mən Natiq və Və mən Valid, axşamınız xeyirli olsun. Avto FM-də avtomobillər haqqında, avtomobilləri idarə edənlər haqqında hər şeydən danışırıq. yaxşı dedi, avtomobili idarə edənlər haqqında. Çünki bugün maraqlı mövzumuz olacaq. Biz idarə edəndə bir tək sürücünü təsəvvür edib sükan arxasında. Amma dünyada artıq başqa praktikada var. Elə bugün çox maraqlı bir mövzunu sizinlə istəyirik müzakirə edək. Amma əvvəl gəlin mövzuya toxunmazdan öncə sponsorlar barədə sizə məlumat verək. Bəli, mən bir daha deyim ki, nömrəmiz 055 455 1077-dir. Bu nömrəyə yazacaqsınız ənənəvi olaraq. Verilişimizin sponsoru isə Baku Avtomoldur. Ölkənin və Qafqazın ən böyük avtomobil satış mərkəzidir. Burada siz istədiyiniz marka və modellərdən yenisini və ya işlənmişini sərfəli qiymətə əldə edə bilərsiniz. İstər büdcə avtomobilləri, istər premium, lüks, idman, hətta klassik modellər də var. Seçim etməkdə peşəkar satış menecerləri sizə yardımcı olacaqlar. Baku Avtomol satılan avtomobillərə zəmanət verir, həmçinin kredit və leasing imkanları da mövcuddur. Eləcə də avtomobilini satmaq istəyənlər elan verib başınızı ağrıtmayın, təhvil verin Baku Avtomola tez bir zamanda satılsın. Ünvan Babə prospekti 2224, telefon ulduz 8080, Baku Avtomol avtomobillər paytaxtı. Və transmisiya verilişin sponsoru Corelub motor yağlardır. Sükan arxasında özünü pilot kimi hiss edirsənsə dinlə. Mühərrikin tarihi sənin yağ seçiminə bağlıdır. Corelub motor yağların müasir formulası ilə sürtünməni azaldır, mühərriki aşınmadan qoruyur və onun gücünü ortaya çıxarır. Beləliklə mühərrikin tıxacda da yüksək sürətdə də rahat işləyir. Sür, amma düşünərək sür. Corelub nanotexnologiya və etibarın balansı. Corelubu ölkənin bütün yağlama mərkəzlərindən soruşun. Gələn həftədən isə transmisiya proqramında da onları qazana biləcəksiniz. Mövzuda aktiv iştirak edib orijinal fikir bildirsəz. İndi isə keçək mövzuya. Bəli, elə bayaq Natiq bayaq sosial şəbəkələrdə də biz canlı açmışıq. TikTokda Natiqin səhifəsini izləyə bilərsiniz. Mənim TikTok səhifəmdə Natiq Zərbəli izləyə bilərsiniz. Fikirlərinizi yazın, canlı yayımdayıq dostlar. TikTokda sizsə misal üçün paralel olaraq oraya yaza bilərsiniz, nəinki WhatsApp-a. Oradan da fikirlərinizi ala bilərik. Mövzumuz isə çox müasirdir. Mən deyərdim, müasir dünyanın bir faktoru var ki, artıq bir çox sahələrdə süni zəka və avtomatlaşdırma, robotlaşdırma artıq avtomobillə bağlı da sektorlara aid olunur. Bəli dostlar, əvvəl bir statistika gətirin və mövzunu elan edeyim. Artıq bu fantastikada deyil, artıq bu layihə də deyil, artıq praktikada olaraq Amerikanın 11 şəhərində tam sürücüsüz taksilər, avtomobillər fəaliyyət göstərir. Çinin 27 şəhərində artıq kütləvi istifadə olunur sürücüsüz avtomobillər. Birləşmiş Ərəb Əmirlikləri Dubayda kommersiya xidməti. Unutma Dubayı. Yox, unutmaram, yox. Almaniyada yük avtomobilləri magistral yollarda sərbəst və məhz elə buradan danışacağım. Az sonra Almaniyada testlərdə iştirak etmişəm. Sürücüsüz yük avtomobilində hərəkət etmişəm. Yetərincə böyük sürətlə və reportajla televiziya üçün oradan necə deyərlər? Yəni kabinada oturmuşam. Bəli, kabində oturmuşam. Təkcə mən yox, operatorım da və arxada boş sükan, yəni heç kim olmadan mən gedə-gedə şərh etmişəm yolumuzu. Amma bir gözüm orada yolda idi. 4-2 mən sənin yerində olsaydım, ümumiyyətlə bərk tutardım və deyərdim ki, o qapını bloklamayın, necə deyirlər, hər hansı bir halda. Dostlar, sualımız belə olacaq. Bakı küçələrində siz avtonom, yəni sürücüsüz avtomobili necə təsəvvür edirsiniz? Sizcə ətrafdakı sürücülərin reaksiyası necə olacaq? Bu sürücüsüz avtomobillər özlərini necə aparacaq? Bizim bu bizə xəs olan qayda deyək ki, o qədər də riayət etməmək çaşdıracaqmı bu lidarlı avtonom sürücüləri? Onlar çox belə böyük texnologiya malikdirlər, deyəcəyik bu barədə. WhatsApp nömrəmizi səsləndirək, yazın bizə. Sürücüsüz avtomobil necə olacaq? Ümumiyyətlə bir 10 il ərzində Bakı küçələrində təsəvvür edirsinizmi? Bəli, Bakı küçələrində sürücüsüz avtomobilləri təsəvvür edirsiniz. WhatsApp nömrəmiz 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455 1077. 055 455
Mən təsəvvür edirəm indi bir sıra sürücüləri ki, əşi bu da söhbət tapdı, bu fantastikadır. Mən xatırlatmaq istəyirəm. Bakıya belə söhbət çatmaz. Bəli. Bizə hələ var. Keçən əsrin 30-cu illəri, 40-cı illərinə qədər, hətta bəzi ölkələrdə 50-ci illərə qədər liftlərdə mütləq operator vardı. Liftlər özləri hərəkət etmirdi. Mütləq orada səhərdən axşama kimi bir operator işləyirdi. Hara gedirsiniz? 4-cü mərtəbə, 12-ci mərtəbə qapını açırdı, bağlayırdı. İndi ancaq bahalı yerlərdə elədir. Çox bahalı. Orada belə işçi var. Buyurun, keçin filan. Yox, o başqa, o çaypulu filan belə şeylər. Yox, bir var xəstəxanada, o kartı buranı xalaya mütləq cibinə kimi atmasmaq. Bir də var ki, yoxdur belə faktlar. yox, belə bir də var ki, bahalı yerdə, məsələn, özün park eləmirsən, sənin üçün park edirlər. Bir də var ki, liftə girsən də ki, xoş gəlmisiniz bizim liftə. Yəni o başqa leveldir da. Bu xidmətdir. Bir də var ki, sən demişkən, insanlar qorxurdular da, yəqin ki də, yəni bilmək tək başına liftlə qalmağa, ona görə də bir adam sakitləşdirirdi onları. Tamamilə doğrudur. Yəni belə oldu. Avtomat liftlər peyda olanda ilk növbədə Amerikada insanlar qorxurdular minməyə. Mən burada görürəm artıq çox gözəl bir şərh gəlib. Onu dərhal sizə çatdırıb. Ətrafdakı avtomobillər onu sıxıb yoldan çıxarardılar. Görürsünüzmü necə reaksiya var? Ümumiyyətlə ilk reaksiya var ha, texnoloji yeniliklərə. Mən də bir texnologiyada həvəskarı kimi həmişə çox belə kəskin olur. Bilirsən də tarix boyu şübhəsiz. Sən demişkən həmişə bunu bir çoxları negativ qəbul edir. Nəyə lazımdır filan. Mən bilirəm, mən artıq görürəm o şərhləri. Cəmaatın əlindən işini alacaq. Düzdür, kuryerin niyə bu uşaqlar pul qazanırdılar da. Halbuki o kuryerlər əvəzinə işləyən bu balaca robot dörd təkərli balaca bilirsiniz də belə o çatdırılma maşınları var artıq. Rusiyanın özü dronlar da var. Hələ dronları deyən bir təkərlərə. Dron ümumiyyətlə bir başqa bir leveldir. Halbuki o da var, düzdür, var. Hətta Çində işləyir bu artıq sistem. Amma bu dörd təkərli kuryer kimi, taksi kimi işləyənlər olarsa, mən sadəcə təsəvvür edirəm ki, bir anlıq birinci məsələ başlayacaqlar ki, cəmaatı çörəyindən eləyir. Yeri gəlmişkən, bax belə bir şərh var. Kütləvi şəkildə işsizlik olacaq taksilər arasında. Taksi sürücülərinə xoş gəlməyəcək bu. O zaman mən texniki tərəqqidən danışıram. Hələ heç kimi işsiz qoymuruq. Sadəcə liftlərdən başladım. Sadəcə 50-ci illərdə Amerikada lift işçiləri bir tətil elan edildilər. Maaşları artsın. Və liftlərdə heç kim olmadı. Bundan sonra kütləvi surətdə hamısı məcbur oldu. Avtomat liftlərə mindilər, lift işçisi olmadan. Sonra alışdılar və gördüyünüz kimi bugün artıq bütün liftlər deməli avtonomdur. Yaxşı, keçək təyyarəyə. Dostlar, bilirsinizmi ki, təyyarəni sən hardan hara getdin, təyyarəyə get çıxdın? Liftə inanmırsa təyyarəni deyim də. Təyyarə 10 kilometr yüksəklikdə hərəkət edir. Təyyarəni bilirsiniz ki, kompüter idarə edir, süni intellekt idarə edir. İnsan müdaxiləsi... Avtopilot da, yəni bu... Avtopilot, bəli, tamamilə doğrudur. Avtopilot sözü özü birinci aviasiyada mən bilən başladı, yəni belə şübhəsiz. Özdəki təkcə, yəni kreyser hündürlüyündə olanda yox. Enişdə əgər hava şəraiti elədirsə, çox vaxt kompüterin bəli ixtiyarına buraxırlar və dumanda, yağışda bir də görürsən ki, yəni insan müdaxilə edirsə, əgər pilot öz üzərinə götürürsə, bu artıq çox vaxt demək olar ki, hansısa bir qeyri-ştat məsələdir. Adətən çox gözəl də kompüter bunun öhdəsindən gəlir. Yəni təyyarə, əgər biz hündürlükdən, yüksəklikdən əslində ən təhlükəsiz nəqliyyat novu da bilirsiniz ki, elə təyyarələrdir. Onları da bəli avtopilot idarə edir. İdarə edir deyəndə ki, əvvəlcədən ona marşrut verilir, bütün koordinatlar ona verilir. Bəli, onun beyni insan beynindən çox informasiya, yəni o hara getməyə qərar vermir. O insan tərəfindən elə bu da belə olacaq verilmiş marşrut üzrə şübhəsiz. Bütün qaydalara, bütün prosedurlara əməl etməklə. Bəli, avtomobildə necədir? Neçə saat, yəni həyatın boyu avtomobil sürmüsən, deyək ki? Saatla sayaq. Sayaq da yaxşı, gündə sayaq, gündə deyək ki 4 saat. Vuraq ilə, sonra da vuraq 10 illiyə baxaq. Amma süni intellektin beynində milyonlarla insanın təcrübəsi var. Və datalar deyirlər də buna. Bəli, o istənilən situasiyada artıq özü olmasa da kimsə olub və o situasiyanı tanıyır. Və buna görə də ümumiyyətlə dostlar, qəzaların 94%-də insan faktoru var, avtomobil qəzalarının. Və diqqətsizlik,
pis Diqqətsizlik, görüntü, gecə zəif, səhər tezdən. telefonla oynama, Diqqətim də yenə. sərxoş avtomobili sürmə, Bəli. sürəti artırma. Bunların hamısını robot eləməyəcək. Bəli. Bu o deməkdir ki, 10 minlərlə, 100 minlərlə insanın, yəni ildə 1 milyon 300 min adam qəzalarda, avtoqəzalarda ömrünü itirir, həyatını itirir. Təsəvvür edin ki, nə qədər canlar xilas ola bilər. İndi bilirəm mən. İlk növbədə təhlükəsizlik baxımından deyirsən də. Bəli, üstün təcrübə, tərəfləri var. yəni bir çoxlar deyir ki, necə ola bilər? Əlbəttə ki, bir çoxlarını vahimə də bürüyə bilər ki, necə yəni, mən taksi çağırmışam, gəldi və qapını açıram, salamlayır məni robot və deyir ki, xoş gəlmisən. Salam, kart da olacaq yoxsa nağd soruşur. Yox, orada demək lazımdır ki, hərəkətə başlayın. Yeri gəlmişkən, ilk avtopilotlu test rejimində olanda, bax bu pilotsuz avtomobillər, orada bir qırmızı düymə vardı, stop. Yəni sərnişin işləyən zaman Hə, birdən də yəni vahimə bassa. onu basa bilərdi ki, amanı amanın, tutsa, hə? bəli, amanın günüdür. İndi hazırda belə şey yoxdur, amma siz səsli komanda ilə ya bir düymə ilə operatorla əlaqə saxlaya bilərsiniz. Bəlkə sizi robot düz başa düşməyib, bəlkə nəsə bir problem var, dərhal sizə cavab. Operator yəni canlı insan oturub. Bəli, dispetcher Yəni o da yəqin ki, başlayırsa rədirə vermə. Narahat olmaya, mən özüm girmişəm, heç narahat olma. Bu sıran deyil, xarab olan deyil. Bir sözlə maraqlı praktikadır və bir dostum özü Tesla avtomobilində bütün Avropanı avtopilot rejimində idarə edib və onun videolarını görmüşük. Mesela qəribə çıxır, bütün Avropanı avtopilotla idarə edib. O özü idarə eləməyib, avtopilot onu gəzdirib. Bəli, sükan arxasında kofe içirdi, notebookda işləyirdi, telefonla danışırdı. Əslində, əlbəttə, tam idarəni də buraxmaq olmaz, xüsusən də dağ yollarında. Amma o da... Yəni, arxaya otura bilməzsən də o avtomobildə, onu demək istəyirəm. Yox, əslində, bəli, əgər bu həmən o pilot deyilsə, indi o lidar, yeri gəlmişkən, o lidarların, kameraların, onların imkanlarını mən sizə deyəcəm. Görün, insanın arxa tərəfdə gözü ola bilərmi, amma onun varıdır. Neçə kamera var? Nəinki arxada, 360 dərəcə. Bəli, tamamilə doğrudur. Yəni, O yerin altında üstündə bilir, o bax odur. Avtonom idarə etmə sistemi barədə birazdan danışacağıq sizə. Hələlik isə sualı təkrar edək və bizi yeri gəlmişkən TikTokdan izləyən dostlar da var. Artıq yazırlar şərhlər. Siz də bizə yazın. Bizim küçələrdə avtonom avtomobili, sürücüsüz avtomobilin hərəkətini necə təsəvvür edirsiniz? Bu da bizim WhatsApp nömrəmiz. Transmisiya. Bəli dostlar, biz sürücüsüz, deməli, avtomobillərdən, sürücüsüz nəqliyyat vasitələrindən danışırıq. Avtonom deyirlər onlara və artıq bir ölkələrdə bu praktika var, işləyirlər və Tamamilə süni intellekt tərəfindən idarə olunan. Tamamilə deyəndə ki, yəni qərarı siz verirsiniz hara getmək, amma Siz yeri seçirsiniz. Sadəcə marşrutun son nöqtəsini seçirsiniz. Məsələn, evə gedirəm. O da bilir sizin eviniz haradır, hər şeyi bilirəm. Əvvəlcədən bəli. Və gedir ora. Və sizi aparır. Ağdan ələ qara edir, vurmursuz əlinizi. Bəli. Və bu arada o gedə-gedə heç kimlə telefonla danışmır. Sizə şikayətlənmir ki, vəziyyət ağırdır, ehtiyac hissələri bahalaşıb. Planı bugün verə bilirəm. Siz söhbət edə bilərsiniz və istədiyiniz musiqini də sizə qoşa bilər istənilən halda və rahat aparır və eyni zamanda heç bir təhlükə yaratmır. Çünki bütün yol qaydalarına riayət edir, hər şeyi də görür. Necə görür? Bütün ətrafa 360 dərəcə kameraları var. Bütün informasiyanı süni intellekt analiz edir daim. Hətta beyni, onun mərkəzi beyni var. Bəli, qarşıda 500 metr qalmış bir yolda piyada varsa yolun kənarında, nəinki onu görür, hətta onun mümkün hərəkətlərini təhlil edir. O yolu keçə bilər son anda və ya geri qayıda bilər və ya elə harada durubsa orada da qala bilər. Bütün bu hansı sürücü deyə bilər ki, mən yarım kilometr əvvəldən piyadanın davranışını analiz edirəm. Bundan başqa, əlbəttə, biz sürücülərin başımızın arxasında gözümüz yoxdur. Amma o hər tərəfi görür və bütün informasiyanı analiz edərək hərəkətini davam etdirir. Əlbəttə, bunun üçün nə lazımdır? Bunun üçün ideal yol şəraiti, nişanlar, standarta uyğun, zolaqlar aydın görünməlidir, yol nişanları aydın görünməlidir. Bəli, tamamilə doğrudur. Yəni, birdən-birə
kəsilsə xətt və yol nişanı əgər aşıbsa onu görməyəcək. Orada problem yarana bilər. Bundan başqa hansı problem ola bilər? Bizdə sürücülər tez-tez bir-birini gözlə, əllə başa düşürlər. Ki, sən Baxışla belə. Bəli, yolu keçmək istəyəndə bir-birimizin üzünə baxırıq və s. və s. Burada bəli, burada bəli, ola bilər ki, sizi anlamayacaq. Yeri Çünki ona o jestlər öyrədilməyib. Ona öyrədilib ki, müəyyən alqoritmlər. Ona öyrədilib ki, məsəl üçün, nişan, qırmızı işıq, yəni svetoforun işığına riayət edir. Yolun kənarındakı nişana, bir də ki, xəttlər. Bəli, o sırf deməli, ona verilmiş proqramda həmən o parametrləri analiz edir. Sonra təmirli yollar, məsələn, təmirli yollarda ki, məhz normalara görə təmirli yollara neçə metrə qalmış, o xəbərdar edici nişan olmalıdır, hansı rəngdən nə olmalıdır, bunların hamısı mütləq olmalıdır. Misal üçün, orada qazı yerinə bir dənə belə qırmızı parçalı bir dənə armatur qoyurlarsa, yəni bunu o başa düşməyəcək. Şübhəsiz. Yəni çox qorxuram ki, o elə gedib o yamaya, o çuxura gedib orada xoşbəxt olacaq orada. Yox, düşünmürəm. İstənilən halda analiz edir. Hər tərəfi görür, çuxurları da görür. Ola bilər ki, necə deyərlər, hansı qərarı qəbul etməyi bilmir, o zaman istənilən halda sürəti azaldıb yolun sağ tərəfindən sıxılıb çıxış yolu axtaracaq. Amma belə faktlar çox az olur. İndi danışmaq istəyirəm, mənim praktikamda bu necə oldu. Deməli, MAN adlanan Albaniyanın məşhur yük avtomobili, iri yük avtomobilləri istehsalçısı BMW-nin nəzdində dəvət etmişdilər və mən proqrama baxanda əvvəlcədən bildim ki, avtonom idarə etmə sistemləri test olunacaq. Düşündüm ki, bəlkə mən özüm avtomobilə əyləşəcəm və mənə təklif edəcəklər ki, idarəçiliyə toxunma və robot idarə edəcək. Amma poligona gələndə bu, deməli, Berlindəki çox böyük tikilmiş, inşa olunmuş, amma nədənsə istifadəyə verilməmiş bir hava limanında baş verirdi. Hansı səbəbdənsə. Yəni, hava limanında bilirsiniz də, çox geninə bolunan... Enmə qalxma zolağı var da, oralar çünki uzun... Beton, çox enli, uzunlu yerdir. Amma sarı xətlərlə yollar çəkilmişdi və 6 avtomobil, buna avtomobil karvanı deyirlər. Deməli, proqram nədən ibarət idi? Birinci gedən avtomobildə canlı sürücü gedir sükan arxasında. Onun arxasınca 5... Vandam deyildi. İki iş başının arasında ben vardı. Bəli, onun arxasınca isə artıq sürücüsüz süni intellektlə idarə olunan yük avtomobilləri nə edirlər? Birinci sürücünün sürətini, manevrlərini, hər şeyi təkrar edərək onun ardınca gedirlər, məsafə saxlayaraq. Onları belə öyrədiblər də, yəni belə bir layihə vardı ki, bəli, uzun yola avtomobil karvanları gedərkən niyə də yox, qarşıda biri gedir və onun arxasınca hər halda bu layihə belə idi. Ola bilər gələcəkdə tək getmək də nəzərdə tutulub, çünki çox iri, 20 tonluq yük avtomobilləri idi. Həm də ki, biraz sığortalayırlar da özlərini. Yəni, hər maşına müstəqilliyi vermirlər. Deyirlər ki, bir dənə maşın olacaq, elə bir ki, başda olanda, yəni. Qalanlarında, bəli, jurnalistlər qonaq kimi əyləşirdilər və yola baxırdılar sürücünün. Əməlli başlı yol dönmə işığı yanır, sükan deməli dönür, əyləc basılır, sürət azalır, artırılır. Sonra bir yer var idi, süni olaraq qaranlıq yaradılmışdı, yəni tunel kimi. Orada faralar yanır. Çox maraqlı hisslər keçirtdim və reportaj. Amma ara bir belə böyür baxırdım ki, görürsən, özünü necə aparacaq. Yetərincə böyük sürət. Arada demirsən ki, yatmamısan? Bəli, ara bir istəyirdim hoppanım sükanın arxasına və deyim ki, əşi bəsdir də verin, özüm sürüm. Bir sözlə döyüş filmlərini çəkmək üçün qəşəng. Orada o baş qəhrəman belə bir əli ilə sükan tutur, bir əli ilə o tapanca ilə çıxarır o pəncərədən. Orada elə bir ki, rahat verirsən ona. Əsl belə döyüş filmlərini çəkmək üçündür maşındır ya. Bax belə dostlar, amma artıq minik avtomobilləri test rejimindən çoxdan çıxıb, artıq deməli Amerikanın dediyim artıq bir neçə şəhərində, Çinin 27 şəhərində, Amerikanın 11 şəhərində artıq bu avtomobillər fəaliyyət göstərir və çoxlu sosial şəbəkələrdə də var ki, kimsə deyir ki, bax çağırmışam, görsə sürücüsüz gəldi. Bu arada birinci bu böyük proyekti başlayan Waymo şirkəti idi. Waymo isə Google'ın bir alt şirkətidir. Tamamilə doğrudur. Böyük bir Alphabet Holding'in bir hissəsidir. Yəni Google yenə də
süni intellektin bir dünyada inhisarçılardan biri kimi. O da bu proyektə başladı və əvvəlcə mən nə demək istəyirəm, o proyekt necə başladı? Elə sən də dediyin kimi, orada sən iştirak elədiyin Oman şirkətinin yük avtomobili burada və necə dedilər? Əvvəlcə bu avtomobilə icazə aldılar ki, o aylarla, hətta illərlə sadəcə bir marşrutla maşın fırlansın. Heç kimi daşımasın hələ ki, icazə yox idi. Və onda da sən düz deyirsən ki, Bakıda da bunu nə vaxt tətbiq etmək istəsək, sən bunu birinci dəfədən buraxa bilməzsən. Çünki o Bakının məlumatlarını, bütün sən ona hətta xəritə belə yükləsən. Mən dedim, əvvəla bütün yol infrastrukturunu ideal varianta gətirmək lazımdır. Və o saatlarla, aylarla bu marşrut üzrə Bakının bütün küçələri fırlanmalıdır ki, görsün ki, burada yəni necə nişanlar quraşdırılır bizdə. Bəlkə də onun məsələn ona vurulan sistemdə məsələn nişan məsələn 1.40-da yüksəkdə olacaq. Biz gördük ki, bizdə o başa düşməlidir ki, hərdən nişan məsələn yolun kənarında yox, yolun məsələn bir balaca yuxarısında olmalıdır və daha sonra ancaq o təhlükəsiz Bakıda sürə bilər onu. Şübhəsiz. Biz də ona görə abstrakt sualı sizə vermişik. Yəni təsəvvür edin ki, bir 10 ilə bu Bakıda artıq deməli mümkün olacaq. Bir daha deyim, statistika göstərir ki, sürücüsüz avtomobillər insan sürücülərə nisbətən 90% daha az ciddi qəza törədirlər. Buna görə də burada bax bu məsələ var ki, siz necə etibar edirsinizmi? Öz canınızı, özünüz avtomobilə, robot sürücüyə etibar edərsinizmi? Mən sualı səsləndirim və WhatsApp nömrəmizi bir daha təkrar edək. Beləliklə, Bakı yollarında sürücüsüz avtomobili necə təsəvvür edirsiniz? Bizim WhatsApp nömrəmiz. Mövzuya da münasibət bildirin dostlar. Sürücüsüz maşınlar, taksilər Bakı yollarında görsəz reaksiyanız necə olacaq? Sizcə bu mümkündür? Yaxın 10 ildə belə deyək. Necə dəqiqə qalıb? Bir reklam olacaq. Qoruyulub motor yağları ekstremal yüklənmədə belə xüsusiyyətlərini qoruyur, aşınmanı azaldır, mühərrikin gücünü saxlayır. Bu sadəcə yağ deyil, hər kilometrdə güvəndir. Gələn həftədən bizim müzakirələrdə aktiv iştirak edib orijinal rəy yazan dinləyicimiz qoruyulub motor yağı qazana biləcək. Tamamilə pulsuz ödənişsiz, sadəcə bizim verişimizə mütəmadi olaraq mövzu ilə bağlı öz fikirlərinizi, maraqlı, qeyri-adi, fərqli fikirlər yazmaqla. Bu arada mövzumuz bugün sürücüsüz, yəni tamamilə avtonom, pilotsuz avtomobillər Bakıya gələrsə necə olacaq? Bununla bağlı mesajlarınız və bizə yazır, Kamal Consulting bizə yazır, əgər bizim yollarda yol nişanları tam rəqəmsallaşdırsa, niyə də yox? Pozitiv bir rəydir, inovasyon deyərdim. Yollar rəqəmsallaşsa nə deməkdir ki? Yəni, yol nişanları rəqəmsallaşdırılsa, yəni artıq var belə praktika, yəni yol nişanı özü bir informasiya, həm də ki ötürür bütün bu cihazlara. Yəni xəritəyə salsa da, onu demək istəyirəm. Bəli, tamamilə doğrudur. Bütün aktual vəziyyət orada mütləq olmalıdır. Yəni bu məsələn Waze-də hər hansı bir siz yolda görürsünüz ki, məsələn bağlıdır, hər halda sürücüsüz də görürsünüz ki, bağlıdır, yəni fırlam gedirsiniz. Amma nəqliyyat əgər tamamilə kompüterlə idarə olunur, o burada ingiliscədə bir şey error verə bilər. Yəni bəli, yəni bütün bu naviqasiya proqramları ilə yol nişanları da əlaqədədir də. Tamamilə əlaqələndirilməlidir. Bu arada mövzumuzla bağlı dinləyicimiz yazır ki, salam, Bakıda onsuz sürücüsüz avtomobillər doludur. Sürücü olmasa yaxşıdır yəni. Yəni demək istəyir ki, yəni bəziləri yəni başsız idarə edirlər də, yəni onu demək istəyir. Biraz belə fərqli formada. Əslində mən bunun başqa versiyasını görmüşəm. Elə dünən yenə də belə bir şeyini görmüşəm. Görürəm ki, 07 markalı bir avtomobil gedir. Qara rəngdə, yəni zil qara deyirlər o. Qara rəngdə gedirəm. İndi yana belə yavaş-yavaş yanaşı gedirəm ondan. Görürəm ki, sükanda görmürəm. Heç kim yoxdur. Biraz da qabağa gedirəm, biraz da görürəm ki, indi adam başı peyda olacaq da, yəni hər halda mən görməliyəm ki, orada. Yoxdur. Ancaq onu ötməyə başlayanda sırf marağa belə bir gözlə baxıram, görürəm ki, verib özünü dala. Uzanmışdı. Maşın o, demək ki, uzanmış vəziyyətdə gedir. Yəni istədim saxlanın qardaş, bu yeniliyi sən harda necə öyrənmisən? Bu bizi öyrətdi ki, uzanan yerdə avtomobilimi həm dincəlmək istəyirəm, həm maşını sürmək istəyirəm. Bu necə edirsən bunu? İstəyirəm bunu soruşam, amma sonra gördüm yox, inanmıram mən bu normal bir praktika olsun. Bilmirəm niyə sürücülər bu bəzən belə bir. O özünü Koenigsegg avtomobilində hiss edib, kupaya uzanıb orada və əlbəttə ki Koenigsegg adını o deyə bilsə ya, böyle şeydir. Deməli, indi Hüseyin bəy bizə səsli mesaj göndərib. Aleykümselam. Yaxşı yığsın.
Mindidən oraya avtomobillər. İşinizlər elə başını idarə edirlər ki, hələ deyirlər ki, bunu robot işinizdə, yəni bu... Dönmə işığını söndürdü, eşitdin siz? O yerdən mən özümə təsəvvür elədim, mən bunu yaşayacağım. Mən bunu yaşayıram. Hər dəfə. Yəni, mənə siz xüsusilə arzulayarsınız ki, ondansa belə sürücülərdənsə, yəni belə, yəni qaydalara riayət eləməyən, diqqətsiz, ondansa Natiqin dediyi kimi bütün nə əhvalında problem olan, nə diqqətində problem olan, nə yuxusuzluq yaşayan, nə qaydaları Telefonla oynayan, spirtli içki qəbul edən, kimləsə ötüşmə istəyən, kimləsə prinsipə girən, qaza gələn, hirslənən, bəli, yoxdur bunlar hamısı. Biz deyirik ki, sürücüsüz avtomobil təsəvvür edəndə düşünürük ki, o nizamsız, intizamsız qaydaya əməl etməyən bir avtomobil olacaq. Daha doğrusu var digər ölkələrdə. Bizdə sürücülük deyən kimi, onsuz da hər gün görürəm. Xeyr, elə deyil, elə deyil. Çünki bu süni intellekt sizin gördüyünüz qüsurlardan heç birinə yol verməyəcək. O ağıllıdır və bizdən milyonlar qədər, nə qədər dünyada sürücülər varsa, onların bütün düşdüyü situasiyaları artıq onun beyninə, necə deyərlər, yükləyiblər. Sadəcə, sən bayaq dediyimiz məsələyə qayıdarkən deyim ki, o bütün yazılan qaydalara əməl edir. Amma yazılmayan da qaydalar var ki, sürücülər arasında ki, misal üçün hansısa etikdə. Güman ki, hansısa situasiyalar onun artıq, necə deyərlər, verilən tapşırıqda var. Deyək ki, qarşında birdən kimsə sərt olaraq zolaqdan zolağa keçdi, sənin qarşına çıxdı. O buna hazır olmalıdır. O buna hazırdır. O buna hazırdır. Amma o məcbur olacaq sərt tormuzu basmağa. Yəni belə... Əlbəttə, əlini çıxardıb, bizim leksikadan uzaq sözlər işlətməyəcək ən azından. Amma mən sənə deyim ki, belə avtomobillər həm də nəzarətdə saxlamağa bir çox sürücülərin, nizamsız sürücüləri saxlamağa kömək edəcək. Çünki onlar daimi 24 saat kamera işləyəcək, onlar da işləyəcək. Onlar daim gedən qabaqda maşın, qaydanı pozan maşınları qeydə alır. Lazım olan tədbir görülməsi üçün siz artıq, ay burada kamera var, burada yoxdur deyə, gəl elə burada mən maşını necə istəyəm fırıram, sən onu bilməzsən. Çünki arxanda bir dənə hər hansı bir başqa məqsəddir. Bəlkə də yemək çatdırılma maşınıdır. Amma o səni çəkir və görür ki, sən burada dönmək olmaz döndün. Məsələn, baxır, yəni sən də özünü yığışdıracaqsan, qaydanı pozmayacaqsan. Bu intizamsız sürücülərə xoşuna gəlməyəcək. Amma məncə qayda ilə sürən və təhlükəsizliyi düşünən sürücülərə narahat eləməyəcək. Yenə öz təcrübəmdən deyiləm. Əgər gözlərimlə görməsəydim, mən də inanmazdım. Dediyim kimi, minik avtomobili yox, iri yük avtomobilinin testlərində iştirak etdim. Sürücüsüz və o nə dərəcədə bütün manipulyasiyalara, bütün hərəkətləri düzgün etməyinin şahidi oldum. Buna görə də... O xəritə var ha, biz deyirik, aktual olmalıdır. Məncə o Google-un hazırladığı, indi tutaq ki, Google hazırladığı göndərir ki, Bakıya, Azərbaycana göndərir ki, işlədim bu avtomobili. O hələ burada adaptasiya keçməlidir. Yəni o Google-un hazırladığı şeylər, bəzi şeylər var ki, o bilməz ki, məsəl üçün su idarəsi qadanda, misal üçün sonra o borunu sonra üstünü örtməlidir. Hər hansı bir işləri görəndə, misal üçün su idarəsidir, heç bir qərəzim yoxdur onlarla. Misal üçün hər hansı bir kommunal xidmətlər işlər görübsə, yolu qazıblarsa, ona uyğun sən demişkən bayaq təhlükəsizliyə görə xəbərdar edici nişanlar qoymalıdır. Amma biz təəssüf ki, görürük, bəzən yol qazanda hələ də bu bir dənə yüngülvari belə üçbucaq nişan qoyurlar. O da artıq dərənin özünə qoyurlar, ha, qabaqcadan yox, ha. Yəni biz sadəcə Bakıda sürən sürücüləri buna öyrəşmişik. Çox optimist bir dinləyicimiz var. Xatırladım ki, TikTokda mənim səhifəmdə izləyə bilərsiniz Natiq Zərbəli. Yazır ki, 2 ilə Bakıda tətbiq edə bilərik istəsək. Xüsusilə də çatdırılma şirkətləri ilə başlaya bilərik. Bax, belə görürsünüz. Yəni bu kimsə bu işlə məşğul olur. Ola bilər. Belə ola bilər ki, proqram təminatını hazırlayır. Əslində burada ən vacib şey elə proqram təminatıdır. Yəni hər şeydə problem olacaqsa, ya problem olmayacaqsa, bu proqram təminatıdır. Elə süni zəka da özü nədir? Kameranı idarə edən süni zəkadır. Kamera özü bir cihazdır. Şübhəsiz. Amma beyin var ha. Həmin o beyin hazır olmalıdır bizim yollardan başa. Dostlar, reklamlara yaxınlaşdıq. Gəlin WhatsApp nömrəsini bir də səsləndirək və sualımızı sürücüsüz avtomobili siz təsəvvür edirsinizmi? Bizim küçələrdə reaksiyanız necə olacaq? Buyurun, yazın bizə. WhatsApp nömrəmiz 055 455 1077. Bizdən
1000 dəfə artıq görür də, eşidir də. Yeri gəlmişkən mikrofon da var. Ətrafda baş verənləri təkcə görmür, həm də eşidir, analiz edir. Ona görə də onu sevmək olmaz. Bəli, bayaq dedim artıq. Yarım kilometr qabaqda piyada varsa onu da analiz edir ki, o yolu keçə biləcək ya keçə bilməyəcək. İndi bunu da səsləndirərik 50 ilə. Çində görmüşəm, çatdırılma edilir yazırlar. Həm də yanacaq sərfiyyatını azaldır. Avtomobilinizə dəyər verin, ona Corelub bəxş edin. Çünki mükəmməl mühərrik, mükəmməl qayda tələb edir. Sonra saxlanç edərsən də Məsud. Oradan yenə bu riskə gəlmir. Bütün yağlama mərkəzlərindən soruşun. İndi arzuların üçün düz 70.000 manata dək nağd kredit. Nədən söhbət gedir? Söhbət gedir sürücüsüz avtomobillərdən. Amerikada var, Almaniyada var, Çində var, Dubayda var. Bizdə necə ola bilər sizcə? Sürücüsüz avtopilotla tam avtonom idarə olunan avtomobillər. Fuad Hüseynov yazır bizə. Bizə yeri gəlmişkən kimsə qoşulmaq istəyirdi TikTok vasitəsilə, mən çatdırmadım. Amma radiodan sadəcə düz gəlmir. Mən qoşulsam, təkcə TikTokda olsaydım başqa məsələ. Biz haftaya filmdəyik dostlar, transmisiya verilişində. Hər gün saat 5-dən 6-ya qədər. Bu arada mövzu təklif edə bilərsiniz bizə. Maraqlı bir mövzu təklif eləsələr. Bəli, maraqlı mövzular deyə bilərsiniz, müzakirə edək. Biləcərdən salam deyirlər, eşq olsun. Biləcəriyə salam. Yenə 1 saat 40 dəqiqə gəlib çatacam efirdən sonra. Yəni 1 saat olarsa. Artıq dev vezmə deyir ki, yolda böyük tıxac var evə getmək üçün. Bu şəhərə deyəmişəm, pis deyəcəyəm. Bu tərəfə də gəlir. Hər yan elədir. Sən maşın alsan? Mən misal üçün mən keşlərin içindən gəlirdim də, düzdür. Aha. Pajarlı şlangı yolun ortasına atıblar ki, yoldan bu tərəfə keçməlidir. Orada yanğın vardı. Bunu süni intellektli avtomobil başa düşəcək ki, pajarlı şlangın yol ortasında nə işi var? Burada investor olmaq üçün nə lazımdır? Bu etibarlı seçimi. Özü bizə məsafəyə atıblar onu. O başdan bu başa qədər. Su yox. Bir-birinə, bəzi yerlərdə də o birləşmə köynəli deyə fışqırır. Partya. Ani mədaxil və xaric. Biləcərdə olursunuz. Bəli, Biləcərdə oluram. Biləcərin göbəyində, ən elit yerində. Və Qarabağlar məhəlləsi. Amma indi Oğuzlar məhəlləsi deyirlər. Biləcərin milyonçular məhəlləsində mən eşidirlər yoxsa yox. Biləcərin milyonçular məhəlləsində yaşayır. Zarafat edir. Niyə ki? Biz sadə insanlar. Biləcərdə milyonçular məhəlləsi yoxdur. Biləcərin milyonçular məhəlləsi çünki orada başdan ayağa milyonçular yaşayır. Mısır pambığından hazırlanmış yumuşaq yataq dəstləri. Dostlar, Biləcərini müzakirə eləmirik. Pilotsuz avtomobilləri müzakirə edirik. Toqas ilə eviniz sadəcə Bu insan bu tərəfə eləndə yaxşı olur. Özünü görməyə ehtiyac görmürsənsə, Hadi. onlar səni belə görürlər. Bunu Oxuya görmürlər. bilirəm heç Onlar olmasa. sən görürsən. Ancaq da yəni bu yaxşısına layiqsiniz. Toqas tekstil evi. Zəriflik yaradıcılıqda gizlidir. eşq olsun Vahidəli. Hamıya eşq olsun. Çünki artıq o Sürücülərin etdiyi ən qəribə səhvlər. Təklif edir. Olar. Bəlkə də sabah təşəkkür edirik. Mansiya Azərbaycan. Bəlkə də sabah, sabah qonağımız olacaq studiyada. Oradan. Bəli, sabah. Bilmiyorum kimdə anons edirsən yoxsa. Dəqiq, hələ danışmamışıq, amma çox istəyirlər gəlsinlər. Bilmirəm alınacaq ya yox. Motosikletçilər Bakıdan Portuqaliyaya yürüş edirlər. 32 gün yolda olacaqlar. Onların rəhbərləri sabah olmalıdır bizdə studiyada. Mən olmayanda maraqlı adamları çağırırsan. Neyini mi? Mən orada çağır da. Daim necəsən? Yaxşıyam. Sağ ol, UFC daydayılıq edirsən harada. Sağ ol, UFC profilidir özlər. UFC baxıram da. UFC-də gəlirlər də yenə də bu şeylər. Oğlumla azarkı, gəlirlər. Mənə görə, neysə, o idman haqqında sistem yaxşı. Sən futbol həvəskarıydın axı, nə UFC? UFC də futbol kimidir də, baş işlətlər. Hara baş işlətmə yox, yumruq işlətdilər orada. UFC-də Futbol da ayaq üçün deyil, o da başla. Ay, futbol başdır, bəli. O UFC baş işlətmək lazımdır, ancaq gərək əzişdirəsən kimisə. Düz demirəm, UFC. endirim var. Təkər, əlbəttə ki, radiusda. Violent Hədiyyə kampaniyası Yəni ki, belə. start verir. Nə qədər qalıb? Şəkərin miqdarını Orada yekun Mövzu sürücülərin ən çox qulaq asdığı mahnı. Ən çox qulaq asdığı mahnı
Bunu necə müəyyənləşdirəcək ki, yəni? Gözləri yazsınlar, yəni. Ən çox qulaq bir dənə mahnı qulaq asır və sürücüləri, yəni. Bilirəm, mən bir daha sürücü tanıyıram, səhərdə axşama kimi Üzeyrin bir mahnısı dinləyir. Biz ilə etdiyiniz əməliyyatlar Üzeyir, Əvvəllər yenə də bu kaset olanda deyirlər ki, ilişib bir dənə kasetim var. İndi də belədir ki, elə bir dövrdür ki, internet, YouTube, radio, yəni hər cür musiqi verir. İndi artıq bir dənə mahnı ilə olmur axı, yəni ən çox qulaq asdığı. yəni Üzeyir Hacıbəyevi nəzərdə tuturam ha. Əlbəttə. Çırpınırdı Qaradəniz, baxıb Türkün bayrağı. Davam edirik dostlar. 30-11. Hələ. Transmisiya efirdədir. Bugün mövzumuz pilotsuz avtomobillər Bakıda işləyə bilər, yoxsa yox? Dünyanın bir çox, artıq Natiq bildirdi statistikanı, bir çox şəhərində. Çox deyil əlbəttə ki, amma var artıq tətbiq olunan, bu geniş tətbiq olunmağa da getdikcə edir. Amma Bakıda olsa necə olar? Bax, bunu bizə diləyicilər də yazırlar. Məsələn, 9001 yazıb ki, salam, hər vaxtınız xeyir. Əleyhissalam, düşünürəm ki, Dərrəngöl tıxacından çıxa bilməz. O ki qaldı, o ki Çərmət körpüsünə tindən girməsəydi orta çıxar. Yox, razı deyiləm. Tıxacda onun davranış proqramı var. Özünü çox səliqəli aparır. Hər şeyi də görür ətrafdan. Hər şey görür. Yəni hər tərəfi. Amma arxadakı var ha. O Arxadakı ona siqnal alqoritm verilib ki, sürücüyə, pilotsuz sürücü də demək olmaz. Robota deyək də. Hə, həmin o süni intellektə ona tapşırıq verilib ki, məsəl üçün tıxac nə olursa olsun, sən məsafə saxlamalısan. Məsələn, qabaqdakı maşınla ən azı 2-3 metr qabaqdan məsafə saxla ki, hər hansı bir hadisə baş verəndə sən arxadakı da hiss edir ki, görsə bu qabaqdakı sürücü nəsə belə xam deyə. Məsələn, biraz qorxur, ya bunu sürən təzə başlayan, ya fikir qab telefonda. Ya da ki, qadın sürücülər, bəzi bizim sürücülər belə düşünürlər də, biraz pis sürən adam kimi başlayırlar ki, onu qadın sanmağa başlayırlar. Yəni kişi sürücülər təbii ki. İndi ki, bunu süni intellektə bərpa salıb ki, arxadakını da biraz qane eləməlisən. Onsuz da onun emosiyaları yoxdur. Buna görə də o öz yolunu necə lazımdır elə də gedəcək. Arxadakı istəyir göyə dırmaşsın. Amma qəza olsa məsələn bizdə kimsə bir yüngür var, gəlir səni toxundu. Onun birində indi ya sağa verib saxlayırlar, ya da ki, ortada saxlayırlar ki, sığortanı gözləyirlər, düzdür, yol polisini gözləyirlər. Bəli. Hə, süni intellektli maşın olarsa. Baxır necə proqramlanıb. Məsələn, bizdə burada yumruq davasına da çıxırlar. Bir-birinə nəsə sübut eləmək istəyirlər. Hər ikisinin avtomobilində deyək ki, lap qeydə alan da var, video da var. Dərhal çəkdilər. Nə lazımdır ki? Orada yolu kəsməyin də mənası yoxdur. Çəkin kənara, gözləyin, ya protokol yazılmalıdır, ya sığorta gəlməlidir. Bir-birinə yumruq davası, hündür tonla danışmaq. Mən Almaniyada qəza gördüm. Süni intellektlə yumruq davası çıxacaq. Söhbət ondan gedir də. Kimə yumruğu göstərəcək? Təsəvvür etsən robot düşür maşından gəlir. Yox, robot da heç yerə düşmür. Elə kamerası bəhs edir. Tam olaraq tam şəffaf göstərəcək o. Almaniyada, Avropada ümumiyyətlə maşınlar toqquşdu bir-birinə, çıxırlar, bir-birlərinə vizit kartlarını verirlər, foto çəkirlər hər tərəfdə, mindilər, getdilər və salam. Sığorta cavab verəcək. Çox ideal bir Avropa göstərirsən yəqin ki. Mən inanmıram, orada dələduz yoxdur. Dələduz hər yerdə var. Yox, mən normal insanlardan danışıram. Bizdə normal insanlar kəllə vururlar maşını vuranda. Biraz artıq bu hissəni mədəniyyəti inkişaf edib. Xüsusilə icbari sığorta ki, hər maşında var. Əsasən çalışırlar ki, yəni yumruq nə mənası var ki? Neçə dəfə olub, yəni ən azından çox əsəbləşmə. Əvvəllər olanda, kiməsə nəsə sübut eləmək, kamera olmayanda, sığorta bir çoxlarında olmayanda başlayırlar qabaqdan gəlmişliyi bəzi eləyirlər ki, nəsə özünüzsə. İndi bu dəqiqə hər yerdə kamera var və üstəgəl registratorlar da var, düzdür maşında. Əlbəttə. Yəni burada bu dəqiqə əsəbə ehtiyac yoxdur. Süni intellekt zaman əsəbləşməyəcək. Süni intellektə ümumiyyətlə ehtiyac yoxdur, çünki süni intellektin özünün kameraları da var. Həmin küçədə kamera yoxdursa o özü çəkib səni. Hər şeyi göstərir. Mən deyim ki, bizim dinləyicilər arasında optimist sürücülər də vardı. Məsələn, mənə yazdılar ki, artıq indidən başlamaq olar, çatdırılma. Kimsə yazdı ki, 50 ildən sonra başlamaq mümkündür. Bilmirəm, yox. Dostlar, düşünmürəm. 50 il çoxdur. 50 il çoxdur, bu reallıq gəlib çıxacaq. Bir 5 ilə əgər tam da infrastruktur düzəlsə, məncə o insanlar hazırdılar. Sadəcə olaraq ilk vaxtlar nəzərə almaq lazımdır ki, ilk il, məsələn, günün sabah tətbiq eləsən bunu, tutaq ki, xəritə falan hamısı həll olundu. Bir il aydın məsələdir ki, insanlar çətin olacaq bunu qavramaq.
adaptasiya olmalıdırlar. Çünki robotun sənin yanında Bəlkə də biraz çox fərq etməz. İstənilən halda dostlar, bayaq dedim, lap əvvəldə lift məsələsi yadınıza salın. Avtomat liftə heç kim minmək istəmirdi 50 il qabaq. Hamı operator olan liftə minirdi. Amma indi hamımız heç düşünmədən liftə minib düyməyə basırıq. Odur ki, sürücüsüz... İnternet özü belə, insanlar təzə internet çıxanda deyirlər ki, ora mən şəklimi yükləyərəm, bir də neyin yerlər. Amma bunun da cana təhlükəsi yoxdur. Amma liftin təhlükəsi var sanki bir. Harasa gedir. Canlı etibar edirsən axı o mənada. Bəli, öz həyatına etibar edirsən. Əgər hərəkət edirsə sənin yanında fərq etməz. Bəlkə o həm avtomobil içindəkinə, bəlkə ətrafdakılar ziyan vura bilər. Yox dostlar, insan faktoru olan qəzalarda robot iştirak etməyəcək. Hər şeyi görür, proqramlanıb və... Mənfi tərəfi də var da. Misal üçün, sən sərnişin oturaraq deyə bilməzsən ki, gördünüz də dünən nə elədi filan, məsələn, Arsenal Aston Villa ilə necə oynadı. Onu da proqramlamaq olar. Futboldan söhbət edər. Dostlar, danışmaq istəyirsiniz. Vaxtımız qalmadı. Sizinlə sağollaşmalıyıq sabaha qədər. Çox maraqlı qaynar mövzu oldu. Bizi də həm də Natiqin sosial şəbəkə səhifələrindən də mütləq izləyin. Çünki canlı da açırıq veriliş ərzində. Orada qatıla bilərsiniz. Sağ olun, özünüzə müğayət olun. Robotlardan da, əsas sürücülərdən. Özünüzdən müğayət olun. Robot özündən müğayət olacaq. Sabaha qədər.